Gözümüz nədən doymur? Sualını verməmişdən qabaq, mən istəyirəm, bu sualı verərdim gərək. Gözümüz niyə doymur? Mən hesab edirəm ki, bəli, cəmiyyətdədir problem və cəmiyyətimizi düzəltmək üçün biz çalışmalıyıq. Amma çalışırıqmı və yaxud da cəhd edirikmi? Məsələ nədədir? Məsələ orasındadır ki, bəli, biz saysız-hesabsız villalar tikə bilirik, biz saysız-hesabsız maşınlar ala bilirik. Amma 5 tələbənin təhsil haqqını ödəyib xaricə yollamaq istəmirik. Və yaxud da hər hansısa bir teatr, kino layihəsinə pul buraxmaq istəmirik. Nəticədə bizim övladımız da ona baxacaqdır və digər övladlar da ona baxacaqdır. Biz gələn gəlirimizin hansısa bir hissəsini elmə, mədəniyyətə, təhsilə ayırmaq istəmirik. Hamısını daşlara, sonda da qəbir daşına ayırırıq. Biz daşı çox sevirik. Özümüzü daşlaşdırmaq istəyirik, bütləşdirmək istəyirik. Bax, gözümüz ondan doymur. Biz heykəlləşmək istəyirik. Heykəlləşmək istəyi bizim içimizdədir. Əvvəlcə, evlərimizdə və hündür hasarlarımızla heykəlləşirik, sonra qəbirüstü abidələrimizlə heykəlləşirik. Bax, yalnız buna görə bizim gözümüz doymur. Bizim gözümüzün doymamağın birinci səbəbi odur ki, bizə özümüz heykəl qoyaq. Mən adam tanıyıram, artıq özünün məzar daşını və məzarüstü heykəlini hazırlatdırıb və saxlayır. Görün, bu hətta buna da iddialıdır, amma halbuki o pula ən azı neçə tələbə xaricdə təhsil alıb bu ölkəyə qayıdıb fayda verə bilərdi və yaxud da hansısa bir məktəb aça bilərdi. Yeri gəlmişkən, özəl məktəbləri mən əleyhinə deyiləm, amma bir dənə də olsun Azərbaycanda özəl, amma ödənişsiz məktəb yoxdursa, bizim milli burjuaziyanın çox ciddi problemi var və bizim hamımızın problemi var. Əsrin əvvəlində Azərbaycanda məktəblər açılırdı. Ziyalılar da o məktəblər üçün dərsliklər yazırdı. Bugün hər kəs öz sahəsi üçün pulsuz, təmənnasız dərslik yazmağa hazırdır. Yetər ki, bax, belə bir məktəb olsun və həqiqətən də ora sabahlı, təhsilli uşaqlar gəlsinlər. Və mənə çox maraqlıdır, özəl ali məktəblər heç cəhd ediblərmi ki, yaxşı oxuyan tələbələrdən heç olmasa ödənişdən azad eləsinlər? Yox, gözlər doymur axı. Uşaq bağçalarının qiymətinə baxıbsız, fantastik qiymətlərdir. Göz doymur. Biz düşünmürük ki, gələcəyə böyük vətəndaşı yetişdirəcəyik və s. təhsil. Heç nəyə düşünmürük, göz doymur. Biz addım başı bir-birimizi alladırıq, göz doymur. Biz hər şeyə, hər şərəfsizliyə əl atırıq, çünki göz doymur. Neyək? Necə eləyək gözümüz doysun? Məsim müəllim, bir məsələni... Bəlkə təzədən quraq hər şeyi. Bəlkə təzədən doğulaq. Bilmirəm. Heç olmasa, verilişdən sonra gedin fikirləşin. Sizin gözünüz doyub, yoxsa yox.